İqtisadiyyat Nazirliyinin tabeliğinde İqtisadi Zonaların İnkişafı Agentliyinin 2023-cü il üzrə fəaliyyətinin yekunlarına və qarşıda duran vəzifələrə dair mətbuat konferansı keçirilib. Agentliyin idarə heyətinin sədri Seymur Adıgözəlov Kiv nümayəndələrinə agentliyin idarəçiliyində olan sənaye zonalarında ötən il ərzində görülmüş işlər və nəzərdə tutulan tədbirlər barədə məlumat verib. Bildirilib ki, 2023-cü ildə İqtisadi Zonaların İnkişafı Agentliyinin idarəçiliyində olan sənaye zonalarında 26 sahibkarlık subyektinə rezidentlik statusu verilib. 2023-cü ildə İqtisadi Zonaların İnkişafı Agentliyinin idarəçiliyində olan sənaye zonalarında 12 müəssisə fəaliyyətə başlayıb. Fəaliyyətə başlayan müəssisələr tərəfindən sənaye zonalarına ümumilikdə 135 milyon manatdan artıq investisiya yatırılıb. 744 daimi iş yeri yaradılıb. 2023-cü ildə sənaye zonalarının rezidentləri tərəfindən 3,3 milyard manat dəyərində məhsul satışı həyata keçirilib ki, bunun da 989 milyon manatı ixracın payına düşür. 2022-ci ilə müqayisədə satış 12,5% artıb. Sənaye zonalarında istehsal olunan məhsullar dünyanın 70-ədək ölkəsinə ixrac edilib. 2024-cü il ərzində agentliyin idarəçiliyində olan sənaye zonalarında 10-a yaxın müəssisənin fəaliyyətə başlaması planlaşdırılır. Bu müəssisələrdə ümumilikdə təqribən 1000 nəfərlik daimi iş yerinin yaradılması planlaşdırılır. Media nümayəndələrinə işğaldan azad edilmiş ərazilərimizdə yaradılan Ağdam və Araz Vadisi İqtisadi Zonası sənaye parkları barədə də məlumat verilib. Hazırda 22 rayon üzrə 66 min hektar ərazidə 24 agroparkın yaradılması istiqamətində işlər görülür. Sonra media mənsublarına agentliyin idarəçiliyində olan Peşə Təhsil Mərkəzinin fəaliyyəti barədə də məlumat verilib. Diqqətə çatdırılıb ki, hazırda mərkəzdə 16 ixtisas üzrə 250-dən çox tələbə təhsil alır.